Təbibin İdarə Heyətinin sədri Ramin Bayramlı istifa verib. Kanal 13 xəbər verir ki, bununla bağlı o özünün Twitter hesabında yazıb. Hörmətli dostlar, artıq Təbibin İdarə Heyətinin sədri vəzifəsindən ayrılmağım üçün ərizə ilə müraciət etmişəm. İstər 44 günlük haqq savaşımızda, istərsə də ümumbəşəri bəla sayılan COVID-19 virusu ilə mübarizədə çiyin-çiyinə çalışdığımız dəyərli əməkdaşlarıma öz təşəkkürümü bildirir, bu yolda canlarını qurban vermiş həkimlərimizin ruhu qarşısında baş əyirəm. Bundan sonra da vətənimə və xalqıma xidmətimi davam etdirəcəyəm, Bayramlı qeyd edib.